Salam dostlar, xoş gördük hər birinizi. Bugün mayın 9-u qələbə günüdür, amma mənim niyyətim sizi qələbə günü münasibəti ilə təbrik etmək deyil. Məsələ ondadır ki, Tənnas filminin səs rejissoru Seymur Əliyev bugün məni 28 Mall'da bu filmi yenidən izləməyə dəvət edib. Mən bilmirəm, məqsəd nədir bunda. O bilsin ki, film barədə danışanda ilk dəfə mən orada səsin kifayət qədər keyfiyyətli olmadığı ilə bağlı müəyyən yerlərdə səsin yüksək olduğu və yaxud da kifayət qədər xoşuma gəlmədiyi ilə bağlı fikirlər demişdim, ona görədir. Amma ola da bilər ki, Seymur özü ilə bir neçə nəfər adam gətirib və məni orada döyüb başa salacaqlar ki, abla, ağıllı ol, gedib xalqın zəddiyi filmə hər ürəyindən keçəni demə. Hər ehtimala qarşı çoxlu sarımsaq yemişəm ki, heç kəs mənə bir metrdən daha yaxınlaşmasın. Bu film yayımlanandan sonra bəziləri dedilər ki, filmi başqa kinoteatrlarda izləyiblər və bu Nizami kinoteatrının problemi olub, ona görə səs bəzi yerlərdə keyfiyyətli alınmayıb, o da ola bilər. Ola bilsin ki, filmin səs rejissoru mənə sübut etmək istəyir ki, bu belə deyil və başqa kinoteatrda biz filmi izləyəndən sonra mən buna əmin olacam. Hər halda filmin səs rejissoru ilə görüşdükdən sonra mən biləcəm məsələ nə yerdə. Çatdım nəhayət, görək nə olur. Bəylə görüşdük. Şuralara tək gəlib söhbətə. Söhbət qalma olmayacaq, sonra Tənnas filmini yenidən izləyəcəyik. Görək, bu da bəlkə təəssüratlar nəcür olur. Amma yəni bu Tənnasın işləri. Seymur hal-hazırda Tənnasa bilet alır. Aldı deyəsən artıq. Yaxınlaşır. Gördüyünüz kimi hamı Tənnasa orada növbə saxlayır. Hamı qırğın gedir. Ha, əlbət ki. Buyurun. Biletlərimiz hazır. Tənnas. Qələbə günündə Tənnası təkrar izləyəcəyik. Mütləq. Mən sizə də tövsiyə edirəm ki, yerli filmlərimizi izləyəsiniz. Farsat, Daja Galaktika falan bunlar həmişə var. Bunlar yəni ən azından 2 həftə sonra onlayn da uzaqlaşdı. Ən çox sevdiyiniz variant odur. YouTube-da filmə baxmaq, bir də ki, onlayn baxmaq. Gedin xarici filmlərə gedin. Baxın, onlayn. 2 həftə səbr edin, premyeradan sonra onsuz da olar kinoteatrdan kimsə çəkib internetə yerləşdirir. Amma yerli filmlərə gedin kinoteatrda baxın, kassa yığımları olsun ki, yeni filmlərdə çəkilsin. Həm də filmin yaradıcı heyəti, aktyorlar filmə dəyər verildiyini görsün. Nəticədə yeni filmlərimiz çəkilsin, daha da keyfiyyətli filmlər ərsəyə gəlsin. Yəni biz də onsuz da Tənnası Elvin dedi ki, təqvimimizə 15 minlik büdcə ilə başladılar, 200 minlik büdcə, 200 minlik büdcə ilə bitirdi. Amma mən əminəm ki, Azərbaycanda ilə 15 minlik büdcə ilə də çəkilən filmlər var. Farslar, bu kimi filmlər, bunlar milyonlarla büdcəsi olan filmlərdir. Yəni, onların tamaşaçısı onsuz da dünyada var. Yenidə filmlərimizə baxın, bəli. Bizdən ibrət götürün bu barədə. Sizdən İlham Mirzəyev var, Filmdən öncə çay masasında oturub danışdı. Premyeranın təşkilatçısı Lala xanımla və filmin səs rejissoru Seymur Əliyevlə maraqlı həm söhbətlərdir. Birazdan da filmə baxacaq. Bəlmədiyimiz bir şey olmadı, amma çox maraqlı idi. Əsas odur ki, maraqlı idi. Yox, mənalı idi. Azərbaycanın belə bir kino çəkəcəyini gözləmirdim, amma həqiqətən çox süperdi. Halal olsun sizə. Çox sağ ol. İkinci hissəni gözləyirik. Filmdə çəkməyən bir yer var idi, onu diqqət elədim. Bəlkə də çox tamaşaçı var, baxmır ona. Bu dekor rəssamın səsi idi. Orada çayın istehsalı olan pastatka var idi. O vaxta elə pastatka olmadı. Bir də orada İlkinin axırda o həyəcanla dedi ki, Nas surəsini, minən cənnəti, o cənnəti deyil, bir də o cənnət deməlidir. Qorxuluydu, çox qorxu, mənim əlim üzündə qalmış, sənə gibi, mən biri deyib, filmə baxıram. Çox həyəcanlandı, uşaq gözlərini tutmuşdur. Amma çox sağ olun, mən yaradıcı ümniyyətə Elvin Abdullaya minnətdarım ki, belə filmlər çəkin. Tənnas filmini yenidən izlədik təkrar olaraq. Filmin rejissoru dəvət elədi bizi. Üzr istəyirəm, filmin səs rejissoru dəvət elədi. Yenidən izlədik. Deyim ki, Nizami Kinoteatrında və Sinema Plus-da izlədiyim filmlərdə sırf səsdə və görüntüdə 70%-ə qədər fərq var idi. Yəni, filmi izlədiyiniz yerə də diqqət edin. Məqsədim odur ki, Sinema Plus-da izləyin, ya Park Sinemada izləyin, amma
Amma izləyin. Faktiki olaraq filmin premyerasında izlədiyimizdən indi izlədiyimiz film arasında görüntü və səs baxımından fərq var idi. Bəzi yerlərdə, dublyajda mən yenə də onu qeyd edirəm, filmin səs rejissoru ilə də o barədə danışdıq. Aktyorların, bəzi aktyorların orada üst dodağı, əgər siz də fikir versəz filmi izləyəndə, kifayət qədər hərəkət eləmir. Ona görə də deyək ki, əgər ucadan səs gəlirsə, biz kadrda görürük ki, aktyorun ağzı tam tərpənmir, yəni tam açılmır. İnsanda avtomatik olaraq sual yaranır ki, bu nə cür baş verdi? Yəni səslə bağlı bu kimi problemlər vardı, amma səs effektlərində problem yoxdur. Hətta biz baxanda bu filmə səs effektləri daha güclü idi. Filmin səs rejissoru mənə belə bir şey izah elədi ki, 5.1 və ya hətta Lordi desə 3-də səs effektləri, yəni siz filmi izləyəndə görəcəksiniz, səs sanki sola qaçır, sağa qaçır, itin səsi orada fərqli yerlərdə fərqli cür gəlir. Yəni səslər baxımından, bu səs effektləri baxımından belə deyim, pretenziyam yoxdur buna qarşı. Sağ olsun, filmin səs rejissoru izah edirdi lazımi yerlərdə nəyə görədir. Yəni bu çox müsbət təsir elədi. Şəxsən mən çox şey öyrəndim filmin səs rejissorundan da səslə bağlı. Aktyorlarla bağlı bəzi əlavələr eləmək istəyirəm. Türkay həqiqətən gözəl oynayır rolun. Aktyorlardan iki aktrisanı qeyd etmək istəyirəm. Nara, Nərgiz Əliyeva səhv edəmirəmsə. Nərgiz Əliyevanın soyuqqanlılıqla rol oynaması, yəni əksər nəsə baş verirdisə orada səhnələrdə, o üz mimikalarında reaksiyası demək olar ki 100% olmalı isə 10%-dir və Pərvin Əbiyeva, mən deyərdim ki burada 50% oynamayır. Nəyə görə? Pərvin Əbiyevanın mən rollarını görmüşəm, həqiqətən istedadlı aktrisadır. Amma bu filmdə müəyyən yerlərdə tam olaraq maksimum bacarığını göstərmir Pərvin Əbiyeva. Bir məqamı da qeyd eləmək istəyirəm burada. Bunda bir məqam var ki, qorxudur, din öldürür. Həmin məqamda aktyorlar gələndə kifayət qədər yəni bir reaksiya vermirlər onun öldürülməsinə. Amma növbəti dəfə artıq Zarina Qurbanova özünü öldürəndə orada pisdir orada reaksiyaları. Və bir məqamı da qeyd etmək istəyirəm. Mən filmi izləyən başqa tamaşaçılardan bu arada fikirlərini almışam. Hikmət sonda Pərvin Əbiyevanı uzaqlayanda əlləri torbaqlı olur. Yəni bu qədər hadisədən sonra hər öz həyat yoldaşın tam qızaqlamaydı, amma hikmətin əlləri torbaqlıdır. Orada sanki istəmir ki, onun üstü başı ləkələnsin, ona görə belə formada onu qızaqlayır. Halbuki realda bu hadisə olsaydı, onu yəni tam olaraq üstü bağına basar. Bu kimi bəzi nüanslar var, amma bir şey vurğulayım ki, həqiqətən bu Azərbaycanda ilk qorxu filmidir və buna baxmağa dəyər. Keçən dəfə ki, filmlə, təhlillərlə bağlı filmin rəylərini yazdırdılar ki, filmi kifayət qədər insan izləmir və yaxud da zal dolu olursa, tamaşaçıların əksəriyyəti filmin ilk 25% gedəndən sonra zal tərk edir. Xeyr, belə şey mən müşahidə eləmədim. 9 maydır, bayram günüdür. Zal 95% dolu idi və bütün tamaşaçılar sona qədər izlədilər. Əksər tamaşaçılar qorxu yerlərində dişsinirdilər. Bəziləri, yəni mən elə qarşımda gördüyüm bir neçə tamaşaçılar bismillah, bismillah deyirdilər. Qorxu effekti var idi, kifayət qədər yaxşı idi. Film uğurlu alınıb, dəfə filmə 10 ulduzlu şkaladan heç bir qiymət verməyəcəm. Yəni həmin qiymətlənmə yerində də qalır. Amma kinoteatr seçmə eləyəndə və harda izləyəcəyinizi qərarı alanda bu arada diqqətli olun. Bir daha hər kəsin nəzərinə çatdıram ki, bu mənim tamaşaçı olaraq filmlə bağlı şəxsi fikirlərimdir. Siz bu filmi izləməyə sizsə kinoteatra gedin, izləyin. Həm yerli film industriyamızı da bir tövbəmiz olar, dəstəyiniz olar. Filmi izlədikdən sonra artıq filmlə bağlı öz fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edin. Mən əminəm ki, filmin yaradıcıları da bu rəyləri oxuyacaq və onlar da bu rəylərdən hər hansısa bir özlərinə not alacaqlar və gələcək işlərində əgər burada hansısa səhvlərə yol veriblərsə, artıq bu səhvləri korrektə edəcəklər. Bu qədər. Sağ olun, siz də çox sağ olun. Var olun ki, gəldiniz, baxdınız, izlədiniz, dinlədiniz. Fikirlərinizi söylədiniz. Çox sağ olun, minnətdaram. İnşallah gələn görüşlərdə. Çox maarifləndirici film idi. Qorxu filmlərinə baxmaq həmişə çox maarifləndirici film idi. Özü mənim baxdığım tamaşaçıların əksəriyyəti gənclər idi. Yəni əksəriyyəti gənclər, yəni gənclər də çox hamısı dərk elədər ki, öyrəndər ki, həqiqətən Nas surəsini oxumağa dəyər. Hər dəqiqə Nas surəsini. Ümumiyyətlə bu film bizim müsəlmanlar olaraq öz dəyərlərimizdə nə qədər uzağa düşməyimizlə bağlı bir mesaj verir. Mən keçən dəfə bundan bağlı demişdim. Yəni ki, bu qədər. Gəlin filmi izləyin. Yerli filmlərimizin inkişafına dəstək olun. Belə, özünüzə yaxşı baxın. Hələlik, növbəti görüşlərdə görüşərik. Hələlik. Sağ olun.